قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. Bugün inşallah İmam Nevevi rahmetullah'ın 40 hadis kitabından 34. hadisi götürəcəyik. 34. hadis belədir ki, Ebu Sa'id el-Hudri radiyallahu anhu rivayet edir ki, Peygamber sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Sizlərdən kimsə bir münkər görərsə, qoy onu əli ilə düzəltsin. Əgər bacarmazsa, dili ilə düzəltsin. Onu da bacarmazsa, qəlbi ilə düzəltsin və yaxud da qəlbi ilə bu münkərə nifrət etsin. Və bu da imanın ən zəifidir. Bu hədisi İmam Müslim öz səhihində rəvayət eləmişdi. Hədisdə münkər deyiləndə, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem buyuranda ki, sizlərdən biriniz bir münkər görərsə, münkər nədir? Münkər Allah və Rəsulunun qadağan etdiyi hər bir sözə və əmələ münkər deyirik. Yəni Allahın və Peyğəmbərin sallallahu aleyhi ve sellem qadağan etdiyi, şəriətdə qadağan olunan hər bir söz və yaxud da hər bir əməl münkər sayılır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sizlərdən biriniz bir münkər görərsə, yəni sizlərdən biriniz görərsə ki, kimsə bir əməl eləyir və o əməli Allah və Rəsulu qadağan eləyib, qoy o əməli, o feili, qoy onu əli ilə dəyişsin. Əgər əli ilə dəyişməyi bacarmırsa, dili ilə dəyişsin. Dili ilə də dəyişməyi bacarmırsa, qəlbi ilə o münkərə nifrət eləsin. Münkər niyə deyirik? Çünki münkər sözü, yəni inkar eləməkdən gəlir. Yəni o əməli eləyən adama etdiyi əməli inkar olunur. Və buna görə də həmin əmələ münkər deyirik. Və bu hədis də bizə münkəri inkar eləməyin dərəcələrini göstərir. Yəni, münkəri inkar eləməyin dərəcələri əlləndi, sonra dilləndi, sonra da qəlbləndi. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, bu da imanın ən zəif yeridir, yəni qəlblə inkar eləmək. Və həmçinin burada möminlərin dərəcələrini göstərir. Yəni, möminlər iman cəhətdən, iman tərəfdən bir-birindən fərqlənirlər. Yəni, elələri var ki, imanları güclüdür, elələri var ki, ondan biraz zəifdir, elələri də var ki, lap zəifdir. Və elələri var ki, hətta qəlbi ilə belə nifrət eləməyi bacarmır və bu da imanda ən aşağı olanlardır, ən zəif olanlardır. Yəni, imanda ən güclü olanlar bu münkəri dəyişməyə çalışanlardır, əli ilə və yaxud da dili ilə. Qəlbi ilə nifrət eləyənlər də imanın ən zəif yeri sayılır. Əllə də münkəri dəyişmək kimə qayıdır? Dövlət başçısına qayıdır. Və yaxud da ixtiyar sahibinə qayıdır. Dövlət başçısına ixtiyar sahibinə qayıdır. Əmir sahibinə qayıdır. Yəni, münkəri əl ilə dəyişmək. Və yaxud da ailə başçısı olsun, və yaxud da yəni, məsuliyyətli bir şəxs olsun, yəni ona qayıdır. Münkəri əl ilə dəyişmək. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sizlərdən kimsə münkər görərsə. Münkər görərsə, yəni bu onu göstərir ki, yəni münkəri inkar eləmək istəyirsənsə, o münkəri ya görməlisən, ya da ki, əmin olmalısan o münkərin olmağından. Yəni, zənnlə və yaxud da kimdənsə eşitdim deyə, kiminsə münkər elədiyinə hökum vermək olmaz. Yəni, insan dedikodu ilə, zənnlə belə şeylərə hökum verə bilməz. Yəni, sən onu ya öz gözü ilə görməlisən, əmin olmalısan ki, həmin adamdan o münkər var. İnsan hər eşitdiyinin dalınca da getməməlidir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Kəfə bil mar'i kəzibən ən yuhəddifə bi kulli mə səmiə. Deyir ki, kişi üçün eşitdiyi hər şeyi danışması, onun yalan danışması üçün kifayət eləyir. Yəni, kişi üçün eşitdiyi hər şeyi danışması, onun yalan danışması üçün kifayət eləyir. Ona görə insan eşitdiyi hər şeyi danışmamalıdır. Xüsusən də tanıdığı, tanımadığı adamlardan eşitdiyi hər şeyi danışmamalıdır. Və eyni ilə də zənnə qapılmamalıdır. Zənn eləmək də şəriətin qadağan elədiyi əməllərdəndir. Allah subhanahu taala Quran-ı Kərimdə deyir, həqiqətən də zənnin bəziləri günahdır, haramdır. Yəni pis zənn eləmək olmaz. Münkər də kiminsə barəsində zənn eləyərək münkər eləyir hökmünü vermək olmaz. Və yaxud da oradan-buradan eşidib münkər eləyir hökmünü vermək olmaz. Yəni bu məsələdə əmin olmaq lazımdır. Ancaq kiminsə münkər elədiyini görəndə ona artıq inkar olunur. O münkərin qarşısı alınmağa çalışır. Nəsihət olunur, bacarmırıqsa qəlbdən nifrət edilir. Və əgər yenə də həmin adam dinləməzsə, səndən götürməzsə, artıq günah səndən qalxmış olur. Və Allah subhanahu taala Quran-ı Kərimdə buyurur ki, ey iman gətirənlər, öz qeydinizə qalın. Siz doğru yolda olsanız,
Hak yoldan sapmış kimseler size zarar verebilmezler. Hamınızın dönüşü Allah'adır ve o ettiğiniz emeller barədə size haber verecektir. Yani herkes özüne cevaplıdır ve herkes de öz qeydinə qalmalıdır hidayet meselesinde. Herkes hidayet meselesinde özünü fikirləşməlidir. Yani kimse münkar eləyir, sen ona inkar eləyirsən, o senden kabul eləmirsə, artık onun elədiyi münkar sənə zarar verə bilməz. Ve sen de buna göre günah taşımırsan. Ve Allah subhanahu ta'ala da ayda ne deyir? Deyir, ey iman getirenler, siz öz qeydinize qalın. Hak yoldan sapmış kimseler, eğer siz doğru yoldasınızsa, size bir zarar verebilmezler. Ve hamınızın da dönüşü Allah'adır. Dəvət eləmək və yaxud da münkəri inkar eləmək, bizim ümmət bu şeylə seçilir. Yəni Muhammed sallallahu aleyhi ve sellemin ümməti bu şeylə seçilir və bu da bizə vacibdir. Və Allah subhanahu taala Quran-ı Kerimdə nə deyir? Deyir, siz insanlar arasına çıxarılmış ən xeyirli ümmətsiniz. Yaxşılığı əmr edirsiniz, pislikdən çəkindirirsiniz və Allaha iman gətirirsiniz. Yəni yaxşılığı əmr edib pislikdən çəkindirdiyimizə görə başqa insanlar arasında, başqa ümmətlər arasında ən xeyirli ümmətik. Və bu hədisi də ona əməl edən cəmiyyət və cəmiyyətdə yaşayanlar da tez bir zamanda islah olurlar. Yəni sən təsəvvür elə ki, hər kəs bir-birinə nəsiyyət eləyir. Hər kəs bir-birini pislikdən çəkindirir, günahdan çəkindirir, pis iş görməkdən, pis əməl görməkdən, yalan danışmaqdan, qeybət eləməkdən və s. günah iş görməkdən hər kəs bir-birini çəkindirir. Və o cəmiyyət də tez bir zamanda islah olar. Qadağan olunmuş əməl deyəndə, münkər deyəndə, bu da ki, Qurana və sünnəyə dayanan açıq, aşkar dəlillə qadağan olunmuş əməldən söhbət gedir. Xüsusən burada iştihadi məsələlər götürülmür. Yəni, ixtilaflı məsələdir. Açıq aydın nas yoxdur, açıq aydın dəlil yoxdur haramlığına. Müəyyən alimlər iştihad eləyiblər ki, bəzi alimlər iştihad eləyiblər ki, halaldır, bəziləri iştihad eləyib ki, haramdır. Və haram rəyini götürüb, qarşı tərəfi ittiham eləmək, ona inkar eləmək olmaz iştihadi məsələlərdə. Burada münkər deyiləndə sırf Quranda və sünnədə gələn dəlillərə əsaslanan münkər əməllər nəzərdə tutulur. Və hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir, sizdən biriniz bir münkər görərsə, bunu əli ilə düzəltsin. Yəni bu da dedik ki, ixtiyar sahibinə aiddir. Gücü satan bir şəxsə aiddir. Məsələn, ailə başçısına aiddir və yaxud da başçıya aiddir. Və yaxud da məsul bir şəxsə aiddir ki, bunu əli ilə dəyişsin. Şərt deyil əli ilə dəyişsin. Əgər dili ilə dəyişə bilirsə, nəsihət eləməklə dəyişə bilirsə, yəni şərt deyil əli ilə dəyişsin. Əsas odur ki, bu münkəri aradan qaldırsın, yəni bu münkər aradan qalxsın. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əgər bacarmazsa, qoy bunu dili ilə dəyişsin. Yəni nəsihət eləməklə, dəvət eləməklə bu münkəri aradan qaldırmaq nəzərdə tutulur. Və nəsihətdə də, dəvətdə də hikmətli olmaq lazımdır, bəlağətli olmaq lazımdır. Peyğəmbər, Allah subhanahu taala Quran-ı Kerimdə nə deyir? Deyir, insanları Rəbbinin yoluna hikmətlə, gözəl öyüd nəsihətlə dəvət et və onlarla ən gözəl tərzdə mübahisə et. Yəni, insanları dəvət eləyəndə də hikmətlə dəvət eləmək lazımdır. Və yaxud da kimdəsə bir münkər görəndə onu ona gözəl şəkildə başa salmaq lazımdır. Xüsusən onda qıcıq yaratmaq olmaz və yaxud da elə bir həddə gətirmək olmaz ki, o münkərdən daha pisini eləsin. Və yaxud da olsun ki, insan da nəfsinə uyar, hətta dini belə təhqir eləyər, Allahı belə söyər. Necə ki, Allah subhanahu taala Quran-ı Kerimdə nə deyir? Deyir, müşriklərin Allahdan başqa tapındıqlarını söyməyin, yoxsa onlar da elimsiz olaraq düşmənliklə Allahı söyərlər. Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir, sevdirin, nifrət elətdirməyin, asanlaşdırın, çətinləşdirməyin. Yəni, dəvətdə də hikmətli olmaq lazımdır. Həmçinin münkəri inkar eləməyə aiddir. Məsələn, kiməsə məktub göndərə bilərsən, kiməsə yaza bilərsən və yaxud kiməsə dərs ata bilərsən, kiməsə bir hədis ata bilərsən, kiməsə bir xütbə ata bilərsən. Bilirsən ki, bu qardaşda məsələn filan problem var, filan şeyi düz eləmir, filan münkəri eləyir. Ona həmin mövzuda bir hədis ata bilərsən, bir ayə ata bilərsən, bir dərs ata bilərsən, qulaq assın. Bunun hamısı da münkəri inkar eləmək babına girir. Ömər radiyallahu anhunun vaxtında Şam əhlindən olan əməli salih bir kişi
Ömer radıyallahu anh onun məclisinə gəlirdi tez-tez. Sonra bir müddətdən sonra uzun bir müddət yoxa çıxır. Və Ömer radıyallahu anh deyir ki, filan kəsi görmürəm öz məclisimdə. Və deyirlər ki, həmin adam şərab içənlərə qoşulub. Və Ömer radıyallahu anh katibini çağırır və ona məktub yazdırır. Və məktubda yazır ki, filan kəsə Ömərdən salam olsun. Bundan sonra bil ki, mən səninlə birlikdə Allahı həmd edirəm. O Allah ki, özündən başqa ibadətə layiq olan bir məbud yoxdur. O günahları bağışlayan, tövbələri qəbul edən, cəzası şiddətli olan lütf sahibidir. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. Dönüş də onadır. Sonra Ömər radiyallahu anhu məclisdəkilərə deyir ki, qardaşınız üçün dua edin, onun qəlbi hidayətə yönəlsin və Allah onun tövbəsini qəbul eləsin. Və Ömərin məktubunu həmin adama verirlər və həmin adam da bu sözləri təkrar eləyir. Allah günahları bağışlayandır, tövbələri qəbul edəndir və cəzası da şiddətlidir. Bu sözləri o qədər təkrar eləyir ki, ağlayır və sonra etdiyi əməlindən tövbə eləyir və bir də həmin əmələ geri dönmür. Və Ömər radiyallahu anhu digərlərinə nəsiyyət edir və deyir ki, həmişə belə edin, qardaşınız xətaya yol verdiyini gördüyünüz zaman onu islah etməyə çalışın, onu düzətməyə çalışın və onun əleyhinə şeytana yardım etməyin. Yəni, kimdəsə xəta görəndə, kimdəsə günah görəndə, münkər görəndə, yəni onu islah eləməyə çalışırsan, onu düzətməyə çalışırsan və onun əleyhinə şeytana yardım etmirsən. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim de bunu bacarmasa, qoy dili ilə bu münkərə nifrət eləsin, qoy qəlbi ilə bu münkərə nifrət eləsin. Bu da imanın ən aşağı nöqtəsidir. Yəni qəlblə nifrət eləmək necə olur? Qəlblə nifrət eləmək, yəni insana nifrət eləmirsən, münkəri eləyən insana yox, onun əməlinə nifrət eləyirsən. Məsələn görürsən ki, bir qardaş hansısa bir günah eləyir. Zina eləyir və yaxud da içki içir və yaxud yalan danışır və yaxud da hər hansısa bir günah eləyir. Yəni həmin insana nifrət eləmirsən. Ümumiyyətlə, münkər eləyən insana nifrət olunmur. Nifrət əmələ olunur. Həmin münkərə nifrət olunur. Amma yenə də həmin insan üçün biz xeyir istəyirik Allahdan. İstəyirik ki, hidayət olunsun, istəyirik ki, islah olsun, istəyirik ki, doğru yola gəlsin, istəyirik ki, cənnətə getsin. Və insanlara qarşı da bu cür mərhəmətli olmaq lazımdır, şəfqətli olmaq lazımdır. Hər kəs üçün də xeyir istəyirik. Hər kəs üçün də istəyirik ki, hidayət olunsun, Allahın yoluna gəlsin və cənnətə getsin. Bu mərtəbələr, münkəri inkar eləmək mərtəbələri göstərir ki, insanlar iman cəhətdən fərqlidir və həmçinin də şəriətdə bir şey bacarmırsansa, onun əvəzinə daha yüngülü var. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləmə deyir, kim bacarırsa dili ilə dəyişsin, bacarmırsa qəlbi ilə, bacarmırsa əli ilə, sonra da qəlbi ilə. Yəni, əllə bacarmayan dillə, dillə bacarmayan da qəlblə ona nifrət eləyir. Yəni, hər şeyin bir əvəzi var. Necə ki, Allah subhanahu wa ta'ala Quran-ı Kerim deyir, Allahdan bacardığınız qədər qorxun. Və başqa ayədə Allah subhanahu wa ta'ala buyurur ki, Allah hər kəsi gücü çatdığı şeylə mükəlləf edər. Yəni, heç kəs gücü çatmadığı bir şeylə mükəlləf olunmaz. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sizə nəyi qadağan edirəmsə ondan çəkinin və nəyi də əmr edirəmsə bacardığınız qədər onu edin. Və həmçinin münkər eləyən, münkər olan məclisdə oturmaq olarmı? Münkər olan məclisdə də oturmaq olmaz, münkər məclisində, günah məclisində və yaxud da küfür məclisində. Allah subhanahu taala Quran-ı Kerimdə nə deyir? Deyir, Allahın ayələrinin inkar edildiyini, yaxud onlarla istihza olunduğunu eşitdiyiniz zaman, həmin kafirlər başqa bir söhbətə keçməyincə o yerdə oturmayın. Yoxsa siz də onların tayı olarsınız. Və başqa ayədə Allah subhanahu taala buyurur ki, ayələrimizi məsxərəyə qoyanları gördüyün zaman onlar başqa söhbətə keçməyənə qədər onlardan üz çevir. Əgər şeytan bunu sənə unutdursa, xatırladıqdan sonra zalim tayfa ilə bir yerdə oturma. Yəni subhanallah, görəndə ki, Allahın ayələri ilə istihza olunur, küfr olunur, onu dəyişmək lazımdır. O mövzunu dəyişmək lazımdır. Yox, əgər dəyişmirlərsə, o zaman orada oturmaq olmaz. Çünki Allah subhanahu taala deyir, siz də onların tayı olarsınız. Və sonra ayənin sonunda Allah subhanahu taala deyir ki, Allah kafirləri və münafiqləri cəhənnəmdə bir yerdə həşr eləyəcək.
Sonra münker olan bir əməlin, yəni inkar olunma dərəcələri var, mərtəbələri var. İbnül Qayyim rahiməhullah bunu 4 mərtəbəyə bölür. Münkəri inkar eləməyi. Birincisi, münkəri inkar eləyirsən, münkər aradan qalxır və sünnə ilə əvəz olunur. Bunu eləmək vacibdir. İkinci dərəcəsi, münkər tamamilə və yaxud da qismən aradan qalxır. Bunu da inkar eləmək vacibdir. Üçüncü mərhələdə münkər ona bənzər başqa bir münkərlə əvəz olunur. O zaman bunu inkar eləmirsən. Və yaxud da münkər aradan qalxır və onun daha şiddətlisi meydana gəlir. Münkər daha şiddətli bir münkərlə əvəz olunur. O zaman yenə də inkar eləmirsən. Çünki münkəri inkar eləməkdə qəsd nədir? Yəni, islah olunmaqdır. Əgər münkər aradan qalxıb daha şiddətli birindən əvəz olunacaqsa, o zaman olduğu hal üzrə buraxırsan. Və həmçinin yaxşı işləri görüb pis işlərdən çəkindirmək də bu fard kifayə deyirik. Yəni, insanlardan, müsəlmanlardan bəziləri bunu eləyərsə, digərlərinin üzərindən qalxmış olur. Yox, əgər heç kim bunu eləməzsə, o zaman hər kəs günah daşıyır buna görə. Yəni, dəvət eləmək vacibdir, fərzdir. Amma fərzdə iki yerə bölünür. Fard ayin, yəni hər kəsə vacibdir, necə ki, namaz qılmaq, zəkat vermək, oruç tutmaq, həcc eləmək və s. Bunlar fard ayindir, yəni hər kəsə vacibdir. Ancaq dəvət eləmək, yaxşılığı əmr edib pis işlərdən çəkindirmək, bu da fard kifayədir. Fard kifayə nədir? Yəni, bir qism eləyərsə, artıq hər kəsin üzərindən qalxır və heç kim günah daşımır. Yox, əgər heç kəs bunları eləməzsə, o zaman hər kəs günah daşıyır. Xüsusən də incə məsələlərdə, gəliz məsələlərdə avamların danışması məsləhət deyil. Yəni, elmi olan kimsələr, elm əhli danışmalıdır. Ancaq bildiyimiz ümumi məsələlərdə, bu məsələlərdə artıq hər kəs danışır, hər kəs dəvət eləməlidir. Məsələn, namaz qılmaq bacarırsan, kimsə namaz qılmır, onu namaza dəvət eləyirsən, namaz öyrədirsən. Quran oxumağı bilmir, Quran oxumağı öyrədirsən. Müəyyən məsələlər ki, var ümumi məsələlərdir, yəni onu sənin də üzərinə düşür ki, bilməyən birinə öyrədirsən, bilməyən birinə dəvət eləyirsən və yaxud da haramda olan birini görürsən, ona nəsihət eləyirsən ki, bu iş haramdır, bilinən haramlar, bu iş haramdır, bu iş günahdır, bunu eləmək olmaz və s. Və bir işin də haram günah olması da yenə də yəni öz ağlımıza qayıdan bir şey deyil. Yəni bu da Qurana və sünnəyə qayıtmalıdır. Və həmçinin insanın başqasını pis işlərdən çəkindirməsi üçün şərt deyil ki, özü də o günahı eləməmiş olsun. Məsələn, sən bir günah eləyirsən, başqa bir qardaşda da həmin günahı görürsən. Yəni, fikirləşmə ki, mən də günah eləyirəm, ona görə ona nəsiyyət eləməyim ki, o günahı eləməsin. Yox, yenə nəsiyyət elə. Yenə nəsiyyət elə ki, məsələn, o günahı tərk eləsin. Məsələn, deyək ki, məsələn, ata siqaret çəkir, görür, oğul da siqaret çəkir. İndi deyir ki, qoy çəksin, çünki mən də çəkirəm. Yox, düz deyil. Yəni, qoyma çəksin. Və yaxud da görürsən, hansısa bir qardaş müəyyən bir günah eləyir, sən də həmin günahdasan. Yəni, oca şeytanın vəsvəsətidir ki, fikirləşirsən ki, mən eləyirəm, ona da deməyim. Yox, ona yenə nəsiyyət elə. Düzdür, çalışsan da tərk eləyəsən, tərk eləməsən belə, yenə də ona nəsiyyət elə ki, o günahdan çəkinsin. Həmçinin günah işlər çoxaldığı zaman, əgər ağıllı adamlar, günahkarları və yaxud da zalimları bu pis işlərdən çəkindirməsələr, o zaman bəla hər kəsi bürüyür. Yəni, Allahın göndərdiyi bəla hamıya gəlir. İstər salihlərə olsun, istərsə də günahkarlara olsun. Necə ki, Allah subhanahu taala Quran-ı Kerimdə buyurur ki, elə bir bəladan qorxun ki, o sizlərdən təkcə zalimlara yox, hər kəsə üzv versin. Və bilin ki, Allah şiddətli cəza verəndir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu xüsusda buyurur ki, Allahın qoyduğu hüdudları qoruyanlarla qorumayanların misalı sanki püş çatıb, bəziləri gəminin üst qatında, bəziləri də alt qatında olanların misalına bənziyir ki, yəni deyək, üst qatında olanlar Allahın hüdudlarını qoruyandır, alt qatında olanlar da avam cəmaatdır, qorumayanlardır. Və deyir, alt qatında olanlar hər dəfə su istəyəndə üst qata qalxırlar. Və onlar belə qənaətə gəlirlər ki, üst qata qalxanda həmişə yuxarıdakıları narahat eləyirik və gəlin gəmini deşək və suyu dənizdən götürək. Və deyir, belə olduğu təqdirdə, belə olarsa, deyir, həlak olarlar. Həm
Gəmi həlak olar, həm də içində olanlar həlak olar. Ancaq deyir, yuxarıda olanlar buna izin verməsələr, onların əlindən tutsalar, o zaman hamısı xilas olar. Yəni, dəvət də belədir, münkəri inkar eləmək də belədir. Yəni, sən dəvət eləyərsən, pis işlərdən çəkindirərsən, yaxşılığı əməl eləyərsən, hər kəs xilas olar. Yox, amma əgər bunu eləyən olmasa, o zaman Allahın bəlası hər kəsi bürüyər. Yəni, bəla gəldiyi zamanda salihlərə də gəlir, günahkarlara da gəlir. Və bəlalar da həmişə günahlar ucbatından, pis işlər çoxaldığı zaman gəlir. Və Allah subhanətə Allah bizi eşidib faydalanlardan eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.